Salam dəyərli dostlar. Telefonum dayanmadan susmur. Səhifə adminləri, jurnalist dostlar istəyirlər bir məsələyə aydınlıq gətirim. Ona görə bu videonu çəkirəm. Kimə lazımdırsa buradan götürə bilər özü üçün. Aşıq Mübariz verilişlərin birində danışır ki, bir xanım sənətçi Qalinvagen almaq üçün güya Mübarizlə avtosalona gedir. 50 min də pulu çatmır Qalinvagen alanda bu dostları avtosalon işlədən uşaqlar deyir ki, xanım Mübarizə xatir bu 50 mini də biz banka salmırıq. Gətirərsən də 5-6 aya. Tamam, ad çəkmədən danışır, amma məsələnin ikinci tərəfinə gələndə hamı məni təq edir ki, Afət xanım səni deyirlər. Deməli Mübariz deyir ki, bu xanım sənətçi sonra gedir efirlərin birində, bu maşını özünə hədiyyə kimi təqdim elədir. Bir qoluna da Manaf Ağayev girir, bunun gözünü bağlayırlar. İndi mən Manaf Ağayevlə danışanda danışıram, bayaq deyir ki, axı o veriliş Tolikin verilişində olub o mövzu. Manaf məndən də başqa heç kimin qoluna girməyib, heç kimin də gözünü bağlayıb maşın gətirməyiblər. Biz ona aydınlıq verdik. Şou yaradılmışdı Tolikin verilişində. İlk dəfə onu Tolik etdi, şou verilişdi. O maşını mənə heç kim hədiyyə eləməyib, ona biz açıqlama verdik axı. 50 dəfə demişik ki, özüm almışam öz pulumla və biz şoudur da. Tolik yaratdı və partlayış etdi. Sonra bir çoxu istədi etsin, alındıra bilmədi. İlk və tək Tolikin verilişində oldu, onunla da məsələ bağlandı. Gəlirəm ikinci hissəyə. Mübariz, səni yığdım, deyirsən ki, səni nəzərdə tutmamışam, sənin adını çəkməmişəm. Onda bir nümunə göstər. İkinci elə bir hal yaşanmayıb axı. Manaf demiş, Manaf ikinci başqa bir müğənninin qoluna girib maşın təqdimatı olunmayıb. Deməli məndən danışırsan. Yaxşı, mən də ad çəkməyib, onda deyərəm ki, bir aşıq var idi, özünə aşıq deyən, aşığın A hərfindən xəbəri yox idi. Sazı göyə atıb şangirlyorluq eləyir toyda. Sazı göyə atıb tutanda sazın dəlindən aldılar, dalına da bir təpik vurdular. Toydan qovdular. Mən də ad çəkmirəm. Mən birinci Qalinvagenimi almışam Gənclik ərazisində yerləşən Şəfi müəllim. İkinci Qalinvageni də almışam, yenə Gənclik ərazisində yerləşən avtosalondan Rafael müəllimlə. İndi Mübarizin danışığına qulaq asaq. Sən də sən deyirsən ki, bir xanım müğənni dostumuzdur, salamlayıram. Gedib maşın salonuna mənlə getdi. Sonra görürəm efirdə qoluna manaf girib, gözünü bağlayıblar, Qalinvagen gətiriblər. 50 min dollar da ora borcu qalıb mənim dostlarıma. Axı gözümü mənim bağlayıblar, qoluma da manaf girib də söhbətə uyğun mən gəlirəm. Hamı da yazıb Afət, Afət, Afət. Mən də indi canlıdayam ha. Camaat eşitsin hə. Ki yəni sən orada Bir an Afətin adını çəkiblər. Yox, bilirəm. Yəni mən deyiləm də, dediyim mən deyiləm. Əlbəttə sən deyirsən. Ya, amma məndən də başqa nəzərdən çatdırım ki, heç kimin qoluna manaf girməyib, nə də göz bağlanılmayıb. Mən maşın almışam. Şəfidən almışam. Səndən getməmişəm. Gənclikdə Şəfi var. Gürcüstanda da səhv eləmirəmsə. Mən Qalinvageni ondan almışam. Yox, mən sənin adını sevməm. Mən səndən ümumiyyətlə mən maşın almağa getməmişəm. Nə də borcum qalıb. Bilirəm də, bilirəm. Nəysə, bu elə başa düşür ki, bu da cahillik, savadsızlıqdır ki, ad çəkməyib danışırsansa, axı Manafın adını çəkirsən. Manaf da etiraf eləyir ki, ikinci elə bir nə veriliş olmayıb, nə də elə bir insan olmayıb ki, ona Qalinvagen gəlsin və mən də qoluna girim, təqdim edək. Onda bunu açıqlama ver. Açıqlama ver görək kimi deyirsən.